Əkizlər və xərçəng bürcünün uyğunluğu. Arxa-arxaya dünyaya gələn əkizlər və xərçəng bürcləri ilk baxışdan bir-birlərini cəlb edəcəklər. Çünki xərçəng üçün ailə və ev bir çox arzudan, istəkdən əvvəl gəlir. Əkizlər isə dostları ilə gəzib gözəl vaxt keçirməyə böyük əhəmiyyət verir. Xərçəng bir həftə evdən çıxmadan gözəl vaxt keçirə bilər. Ancaq əkizlər 2 gün arxa-arxaya evdə qala bilmirlər. Ancaq xərçəng bürcünün romantikliyi əkizləri cəlb etməyə bəs edəcək. Xərçəng qadını da, kişisi də romantikdirlər. Əkizlər sevgi və evlilik kimi ciddi şeylərdən uzaq dururlar. Həyatda kriteriyaları var və dostları ilə bərabər olmaq onlar üçün çox vacibdir. Cütlüyün münasibətlərində hər iki tərəfin də üzərinə böyük öhdəliklər düşür. Xərçənglər həyatda biraz uşaq kimi olurlar. O da onların həssaslığından irəli gəlir. Amma onların bu tərəfi əkizləri özünə cəlb edir. Əkizlər bürcü bəzən şübhəli və qərarsız ola bilər. Əgər əkizlər həqiqətən sevirlərsə və hər şeydən şübhələnirlər. Ancaq cütlükdə bu mövzu problemə çevrilməyəcək. Çünki xərçəng bürcü sevgisinə hər zaman sadiq qalır və hər hərəkəti ilə sadiqliyini sübut edir. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.